hazırda sizi Şri Lanka'nın paytaxtı Kolombo'dan salamlayıram. Buyurun, getdi yığmağa. Biraz cəld ol. Gəlin, utanmayın, qoyun yerə bunları. Beş ələkdən keçəndən sonra, hörmətli dostlar, kesir fermentasiya. Son proses hörmətli dostlar, qurutmadır. Salam, necəsiniz? Həqiqətən, çətin işdir bu çay işi. Çayçılıqda önəmli oldu ki, ağız dadını tutmaqdır. İndi bunları aparırıq depoya. İş həmkə var. İş həmkə var. Allah, sən danışdın ki, ala. Teleməkanın ən fərqli layihəsi İş Həmkə vardı. Xoş gördük, hörmətli dostlar sizi. Hazırda sizi Şri Lanka'nın paytaxtı Kolombo'dan salamlayıram. İş Həmkə var olaraq gəlib çıxmışım bura və mən burada əslində Mirsəmədlə çox gəzəmlər çəkirdik, amma qərar aldıq ki, Sunti şirkətində İş Həmkə var çəkək. Çünki çayın vətəni Şri Lankadır. Bilirik ki, Şri Lankanın əvvəl adı Seylon adlanır və Seylon çayı ilə dünyada məşhurdur. Və bu Seylon çayının istehsalını sizə təqdim edəcəm. Çünki Azərbaycanda final adı altında Seylon çayı satılır və həmin finalı biz sevərək alırıq və ağız dadımıza uyğun bir çay növüdür. İndi yaxınlaşıram zavod rəhbərliyinə. Zavod rəhbərliyindən iş istəyəcəm. Daha sonra isə plantasiyada və digər proseslərdə İş Həmkə var deyəcəm. İl boyu çaydan yarpaq qırılır. Çünki Azərbaycanda yalnız may-aprel aylarında yarpaqları qıra bilirik, dərə bilirik. Amma burada isə temperatur elədir ki, ilin bütün günləri buradan çay əldə etmək olar. Yaxınlaşıram zavoda, burada İş Həmkə var deyəcəm. Getdim içəri. Şirkətə daxil olub, Mr. Ozir ilə tanış olub, ondan müəssisə haqqında məlumat aldım. Daha sonra isə Ozir bəydən iş istəyib, fabrika yollandı. Let's go, gedək fabrika. Salam Əleyşin. Salam, xoş gəlmişsiniz. Necəsən qardaş? Sağ olasın. Azərbaycan dilə danışan adam gördüm, sevindim. Sevincim iki qat artdı. Çox. İçildir bu şirkətdə işləyir. Mənim sağ olun, evet, siz gedə bilərsiniz. Hope you'll help you. Yes, özümüz davam eləyəcəyik. Buyurun. Hə, neçə ildir Şri Lankada bu işdəsiniz? 9 il. 9 ildir burdasınız? Bəli, 9 ildir burdayım, bu işləmək. Ümumiyyətlə çay işi bilir ki, spesifik bir sahədir. Bəli. Çay istehsalatı, özü də çayın vətənində bu işi görmək böyük bir işdir. Ümumiyyətlə proses bilirik ki, plantasiyadan başlayır və gəlir bura qədər. Bəli. Belə də ən yaxşısı biz hal-hazırda plantasiyaya gedib bura gəlməkdir. Yoxsa burada istehsalatı göstərib plantasiyaya getməkdir. Ən yaxşısı siz plantasiyadakı bütün prosesi orada izləyib, ondan sonra bura gəlib. Buradakı digər prosesləri izləmək daha uyğundur. O zaman biz sizinlə birgə gedək plantasiyaya. Bəli. Orada işimizi bitirək, sonra gələk burada paketlənməni göstərək. Sonra burada hazır ambarı göstərək. Və gəlib çatdıq. Nuvaradır bura, yoxsa? Lindula. Lindula bölgəsidir, hörmətli dostlar. Və İş Həmkə var, davam edir. Gözəllik, əsrarəngiz təbiət və çay plantasiyası. Sizin? Hə, buyurun. Bura Şri Lankanın ən gözəl çay plantasiyalarından biridir. Bu xanımların yığdığı çayları biz burada emal edilir və sonra isə harmanlanır. Burada kişilər yığmır. Deyir Şri Lanka... Haratın bunu, haratın. Başıma. Burada qəribə baxırlar mənə, xanımlar gülürlər mənə. Çünki burada qadınlar toplar bu çayı. Hə. Və başqa ölkələrdən fərqli olaraq burada çaylar əllə dərilir. Yəni bəli, burada bəli. Maşin istifadə olunmur. Ona görə də Şri Lankanın çayının xüsusiyyətlərindən biri də odur ki, incə əllərlə zərif yarpaqları dərirlər Şri Lanka xanımları və dərirlər, amma bunun zoğlar bura çayın içərisinə girmir. Amma bəzi yerlərdə aparatla yığılır, orada bütün budaqlar falan hamısı girir içərisinə. Ona görə Şri Lanka çayı çox qiymətlidir. Həm bunun xüsusi dadına görə, həm də ki keyfiyyətinə görə. Mən icazə versiniz də işləyim xanımlar. Buyurun. Salam əleyküm. Necəsiniz? Düz qoymuşam? Düzdür? Is it correct?
Koydum. Baxın, hamısı qabar bağlayıb işləməkdən. Tək iş olsun, tək pul olsun. Fərqi yoxdur, iş harda oldu, hansı millət olursan ol, kim olursan ol, əsas əziyyət çəkirsənsə, sənin üçün iş həmişə var. Davam elə, davam elə. Belə hörmətli dostlar, buradan yarpaqlar yığılır və gedir zavodda fermentlənməyə. Birazdan onu da göstərəcəyik. Burada işləməyin bir çətinliyi odur ki, isti günəş altında böyük bir hektarlarla ərazini yığmalısan. Mən bildiyim qədər bunlar elə bir yığdığı kiloya qədər pul alır. Kiloya görə pul alırlar yoxsa? Yox, bunlar buranın işçilərdir və günlük normal fəhlələr kimi, işçilər kimi günlük maaşlarını alır. Fərqi yoxdur, çox yığdı, az yığdı. Bəli, bəli. Burada yəni bəli hər yerdə olduğu kimi, normal sivil ölkələrdə olduğu kimi bu işçilərin özlərinin şəraitləri və sığortası maaşlarda yerindədir. Bir nüansı qeyd edeyim. Adətən çay yığanda bura yığırlar bizdə. Bu tərəfdə bu formadadır. Bunlarda isə tam başqadır. İndi o metodu özləri fikirləşdirirlər. Hər ölkənin bir metodu var. Maşallah qızıl bunlarda problem deyil. Hamısının qızılı var. İş həmişəvar davam edir və işlədik, artıq təhvil verirlər gördüyünüz kimi yaşıl yarpaqları. Mən isə Azərbaycandan dostlarıma paxlava gətmişəm Lakşəridən və həmin paxlava ilə final çayı içəcəyik. Gəlin, gəlin, çay, tea time!
Hörmətli xanımlar, gəlin, gəlin çay içək. Çayı özümüz yığırıq, burada özümüz çay içməliyik. Gəlin. Gəlin, utanmayın, qoyun yerə bunları. Verin bura hamısın bunların, verin bura. Gəlin, çay süzün, çay süzün. Gəlin, çıxardın, çıxard başımdan. Bu da paxlava. Həyatın boyu bunu yeməmsən, heç də yeməyəsən. Bu başqa bir şeydir. Gəlin. Növbəti. Biz çayı paxlava. Bunlar da hörmətli tamaşaçılar. Adətən ənənələr ki, çay yalnız ya sütlə içirlər, ya çox şəkərlə içirlər. Burada şirniyyatla çay içmək ənənəsi yoxdur. Buyurun, paxlava. Birbaşa, bir dəfə atancana. Biz öz çay ənənəmizi artıq bunları öyrətməliyik. Nə olsun bunlar? Seylonludular, Şirlankadandılar. Final çay dünyası. Bax, hər zövqə uyğun çay var burada. Bax, iç. Nə qədər, bir sən qaldın. Qoy mən də içsin bir dənə. Nəlbəkidə. Bunlara qəribə gəlir, bizdə Nəlbəkidə də çay içmək var. Paxlava, çay. Salam Azərbaycan. Salam Azərbaycan. Getdik, hamımız içdik. Qoz. Qoz. Qatla yayırsan, içinə qoz, yağ qatırsan, yayırsan, sonra qoyursan bişir. Gələndən sonra fabrikaya çaylar yığılıb tarladan gəlir. Burada dinlənir. Dinləndirilir. Mən əsasən çayın tərkibindəki su, görürsünüz ki, bunu nəmdir. Nəmdir. Bu nəm buradan çıxardılır. Neçə saat qalır? 16 saat. 16 saat hörmətli dostlar burada qalır və bunkerlərə gedir. 16 saatdan sonra bunlar gedirlər rollerlərə. Roller. Rollerlərə onları əzmək üçün. İndi gedib onu da göstərərik. Bir sual verim. Bu gördüyünüz bu gəlir də, bir dənə göstər zəhmət olmasa, kisələr bir-bir gəlir, konteynerlər bir-bir dolur. Neçə günün məhsuludur bu, bugünkü məhsuldur? Bəli, günlük, acaq, hər gün yığılır. Hər gün nə qədər yığılır, tutaq ki, bu zavod, siz nə qədər yığırsınız? İki ton. İki tona yaxın. İki tona yaxın yığılır. Burada, hörmət dostlar, çay həmişə var, nə baxımdan həmişə var? Bizdə aprel-may aylarında yalnız yığım olur Azərbaycanda. Burada isə ilin bütün günləri yığım baş verir və bu gün yığdığınızı sabah gedib həmin yarpaqdan yenə yığa bilirsən. O, məncə, iqlimlə bağlıdır. Bildiyiniz kimi burada çaylar sabah səhər yığılır. Sabah səhər tezlərdən yığılır. Yuxarıdan gələn çay, yarpağı düşürlərdən, bəli, çaylar gəlir, rollerlərə tökülür, rollerlərdə əzilmə prosesi gedir. Ümumiyyətlə, bu proses 40 dəqiqə çəkir. Sonra əzilən çaylar konveylərlə ötülür, bir daha əzilməyə başlayır. Burada siz göstərərsiniz onları, görə bilərsiniz. Daha sonra bunker vasitəsilə burada ələnir. Hə, ələmə gedir. Gəlir yenə də uzun proses. Burada ələnir və yenə yuxarı gedir. Yenidən gedir yuxarı. Proses yenə təkrarlanır, hörmətli dostlar. Bir, iki, üç, dört, beş ələkdən kesəndən sonra, hörmətli dostlar, kesir fermentasiya. Gedə fermentasiyanı sizə təqdim edək.
çayları fermentasiya edirlər. Bu bir növ elə bir mayalanma gəlir burada. Ona görə xüsusi buxardan istifadə edirlər. Rütubət saxlanılır burada. Rütubət uyğun saxlanılır, temperatur diqqətə alınır. Ortalama haradasa 3 saat ərzində bu burada qalır. Və laboratoriyada bunlar gəlir bir-bir yoxlanılır ki, öz istədikləri standarta uyğun gəldikdən sonra bunu qurutmağa göndərəcək. Qurutma prosesi. Son proses hörmətli olsa qurutmada, qurutmadan sonra isə ayrılır və daha sonra göndərilir fabrika, hormonlamaya. Hörmətli dostlar, plantasiyadan gəldik, çayı artıq fabrik qəbul elədi, qurudulmuş çayı. Bəli, buradan əlimizə... Bizim təksi eləyirik əlimizi. Burada isə hörmətli dostlar, böyük kisələrə doldurulur, o göndərilir Azərbaycana və orada qutularda paketlənir. Plantasiyadan gələn çaylar bizim mütəxəssislər tərəfdən bir-bir yenə də kontrol edilir. Çaylarımız reseptoraya görə gətirilir şirkətə. Hər bir markamızın özünə uyğun reseptorası var. Ona görə də çaylar öncədən ayarlanır, gətirilir bura. Və artıq bura gələndə bilinir ki, hansı çaydan, hansı standartda neçə kisə gələcək ora. Hə, onun tərkibində olan daşlar, hörmətli dostlar, baxın, bura sökülür. Həmin daşlar sökülür bura. Daha sonra burada tozu da qaldırılır yuxarı. Tozu da çıxılır yuxarı. Burada isə magnetlər, magnet içərisində metallar olursa, metal hissələri götürülür. Hə, və yenə də ötürülür. Baxın, hörmətli dostlar. Ələkdən keçirilir. Bizim burada ələklərimiz var. Standarta uyğun olmayan çaylar aşağı düşür. Standarta uyğundur? Yox, bu çay özü keyfiyyətli çaydır, amma bizim istədiyimiz həcmə uyğun olan... Siz həcm qoymuşsunuz bu boyda. Bəli, bunun içərisində ələklər var. Ələklərdən keçir, istədiyimiz çaylar oradan gelir. Qalxın yuxarı. Mən çay istehsalı üzrə mütəxəssis olmuşam, qardaş. Daha sonra keçir bura. Bu, yuxarıda bonkerdən yığılır, gəlir, bu barabana düşür. Barabanda fırlanır. Fırlanır, hə. Hər çayın özü fırlanma şeyi var, müddəti var. Buradan artıq paketlənmə gedir. Hə. Paketlənmə. Ondan sonra bu tamamlanandan sonra buradan qalxır yuxarı. Paketləməyə doğru yönəlir. Biz elə bir plantasiyada, hörmətli dostlar, bundan əvvəl yarpaqları yığdıq, zavodda fermentlədi və burada isə bölmələrə ayırdı. Çay əslində elə bir məhsuldur ki, qoxunu tez götürür. Çayın ağzını açıq qoymaq olmaz. Azərbaycanlılar da çayı çox sevirlər, çaya qarşı həssasdırlar. Və biz bu proqramda sizə göstəririk ki, aldığınız çay hansı formada, hansı vəziyyətdə istehsal olunur. Hamının başı bağlı, ağzı bağlı. Baxın, hətta bu qardaşlar əlini sprittiyiblər, hətta əlcək də giyinirlər. Bunlar da xüsusi... Bunkerlərdən. Əl dəymir, əl təması olmur. Salam qardaş. Salam qardaş. Gördüyünüz kimi ağzı belədir, tuturur buradan qardaş və bu formada dolur. Gördüyünüz kimi Azərbaycana ixal olunur. Bu da çəkilsiz, bütün çəkilər ölçülür. Bəlkə qədər indi ambara, mən işləyə bilmirəm, burada artıq orada görürəm ki, ambara daşınır artıq. Hə, burada hələ bunlar biraz da... Burada atırıq bura, hə? Burada qoyulur. Bunun biri neçə kilodur? Burada müxtəlif çəkilədir, 44 kilo. Bunların boyu balacadır, Şırlankalar, amma güclüdürlər. Çünki bunlar bu işlə məşğuldurlar, ona görə. Öyrəşirlər o işlə. Deyilim ağrıdır. Bunun əsas məqsədi burada gəlib onları hamarlamaqdır. Hə, burada paketlənir. Yox, hamarlayırlar. Hamarlanır. Hamarlanır. Ağızları bağlanırlar, hə. Başa düşürəm.
Baxın, gedim o işdə də özüm bir dənə sınayım. Salam. Necəsin? Hörmət olsa, bu buranın cəmaatında bir dənə xüsusiyyət var. Gülər üzlər. Nə oldu, olmadı, insanın üzünə gülürlər. ...39 kilodur, biraz əlavə elə, biraz əlavə elə, 39 olmaz. Neçə kilo olmalıdır? 42-60. İşləyin, işləyin. Qəfə, 42 kilodur. 42-60 olmalıdır. Tamam. 42-60. Ver gəlsin. Azərbaycana belə gedir, Azərbaycanda da paketlənir. Gəl, gəl. Biri gəl. Necə? Həqiqətən çətin işdir bu çay işi. İnsanı tər aparır. Buradan da qoyulur konteynerə və daşınır ambara, hörmətli dostlar. İş həmşəfar davam edir. Şırlankadayıq, bilirsiniz ki. Və laboratoriyaya gəlmişik. Bura haqqında məlumat verin. Bu bütün çaylar alınan əvvəl... Axşamın məclis var. Çay dəmir. Yorulmayasın, qardaş. Əvvəl çay seçdi, indi də degüstratordur. Bütün çaylarımız alınmadan öncə bütün çaylar buradan test olunur. Bəli. Onların xüsusiyyətləri dəyərləndirilir. Əgər bizim tələbimizə uyğun standartlara müvafiq gəlirsə, ondan sonra biz çayları burada öz qeydiyyatımıza aparırıq ki, bizim hansı standartlarımıza uyğundur. Necə süməlidir? Sağ ol. Bizim çay uzmanımız, mütəxəssisimiz Mr. Tilanta. Çay şunas, necə? Mr. Tilanta. Tilanta. Tilanta bəydir, hörmət dostlar. Tilanta və bu laboratoriyanın işi ondan ibarətdir ki, mən deyim. Burada 200-300-ə yaxın, bəlkə sayını itirmək olar, çay növü var. Çay növü nədən ibarətdir? Baxın, irili, xırdalı, rəngləri fərqlidir. Müxtəlif fermentlənmiş növdə olan çaylardır. Və bu qardaşın işi isə odur ki, bir dəqiqə mən onun işini, 1 minut. Bu qardaşın işi isə odur ki, burada qramaja uyğun, bu qramaja uyğun, bundan bərabər olmalıdır. Bax, tərəzi ilə bu bərabər olmalıdır. Qramaja uyğun, bura test üçün nümunə atır. Bax, bu saydan. İndi biz bunları bir-bir dəmləyəcəyik. Bəli. Çayçılıqda da önəmli oldu ki, hörmətli tamaşaçılar, mən biraz profesionallaşmışam bu işdə. Çayçılıqda önəmli oldu ki, ağız dadını tutmaqdır. Ağız dadına uyğun olaraq çayla. Bunu necə tutursa ağızdan? Tutaq biraz o çaydan, biraz bu çaydan, yoxsa necə? O böyük bir prosesdir. Bizdə təkcə Azərbaycan bütövlükdə deyil, Azərbaycanın hətta bölgələr bazında. Bölgələrin də müxtəlif çayları. Bəli, istənilən tələbatına uyğun olaraq çaylar biz burada hazırlanır, Azərbaycana göndərilir. Bir hər cür insan var. Hər cür əhvala uyğun da çay olmalıdır. Əlbəli. Əsəbi olanda bu çay içirsən, tünd. Bəli. Kefin yaxşı olanda bu çay. Siz bilirdinizmi, yaşıl çayda elə yaşıl yarpaqlı çaydan alınır. O da fermentlənmədə rəngini dəyişir də. Bəli. Dursun, onu da bilir. Bu burnu. Bu isə, hörmətli dostlar, deyəsən paket çayı. Paket, T-bags, paket, T. Hamısını eləməyə ehtiyac yoxdur, məncə suyu əlavə eləyin. Water, hot water. Bir sual verin mənim sizə. Buyurun. Bu, Şırlanka əhalisi, bu Hindistan əhalisi, desən çayı südlə də içirlər, məşinmişəm. Daha sonra tünd içirlər, nəsə, qənd, şəkəri çox atırlar. Deməli, bu bölgədəki çay mədəniyyəti İngilislərdən gəlib, onlar İngiltərədə... O vaxt heç burada çay olmuyor. Çay olmuyor, bəli. Taylor adında bir adam gəlir, mütəxəssis. Görüb ki, burada Şırlankada bu çay 19-cu əsrdə. Yaxşı bitir. Görüb, burada daha gözəl bitir və daha qəşəng dada xüsusiyyətə malikdir və verimlilik də çox yüksəkdir burada. Və bununla birlikdə artıq 150-dən çoxdur ki, bu çay sənayesi Şırlankada durmadan ölkənin adı ilə Seylon kimi tanılır, əvvəllər elə olub. Əvvəl Seylon olub, bəli. Sonra Şırlanka. Şırlankaya keçirdim, müstəqili əldə etdikdən sonra. Düz danışdım da ölkəniz haqqında, bağışlanır, nəsə o əmbiyan ola bilər. Susadımı qəssin, bu çayları dadaq.
Bunu kardeşin işi ancaq dadmaqdır, yoxsa hamı dadır? Bu burada müəllim neyir? Bu sadəcə olaraq çayları burada yerləşdirir. Su ilə üstü 5 dəqiqə bunları gözləyəcəklər. Su 5 dəqiqə gözləyəcək. Bəli. Water. Çayın dadına isə mütəxəssislərimiz baxır. Mütəxəssislər baxır. Yes. Ehtiyatlı ol. Yoruldum, nə qədər qonaq çağırmışam. Yeter oldu, sizsən. Bunun da dadına baxın. Özün davam elə. Buyur. Və gözləyirik, hörmətli dostlar, bu çaylar dəm alsın və həmin çayların dadına baxaq. Acı. Bitter. Acı. Bu nisbətən mənim ağız dalma biraz uyğundur. Bu. Siz baxın, sən bax gör necə baxırsan sən. Bir növbəti. Next one. Next. Good. Strong. Möhkdür. Buna bax. Bunun nişancı budur. Dada baxır. Yox, təkcə bu deyil. O çay aksiyonlarında birjada iştirak edir. Birjada iştirak edir. Bright. Hörmətli dostlar, aydın oldu. İndi də keçək digər işlərə. Kəsin başı var. Həqiqətən güclü olansan. Getdi üstə alın. Three back. Başım taktiyər qardaşım. Dən, dən. Üçün bir yerə qoy. Qardaş, burada nə yiyir üzülürsünüz? Nə yiyir, nə içir bu? Dörd dənə də yox, mənim özünü göstərmə də. Qardaş, həqiqətən bu Şirlankalılar üçün iş həmişə var. No, no, this one, this one. Bunlar yorulmaq bilmir. Birini də qoy. Qoy üstünə. Ay, üç dənə yox. Stalin. Ay, Stalin. Gördüyünüz kimi final çayı Şırlankadan Azərbaycana hansı formada çatdırılır, onu sizə təqdim etdik. Buradakı istehsalı sizə göstərdik.
Beləliklə, bugünlük de bu kadar. Bugün sizə Şırlankada iş həmişə var dedik. Stalin isə məharətin davam edir. Bu neçə kilo olurdu? Bu 42 kilodur. Bunlar idmançı yetişdirirsiniz yoxsa? Ya, bu 26 kilodur. 26 kilodur. Stalin, bir dənə 26 kilonu. Baxın, kardeş. No, 3115. Halaldır sənə. 3115. Thanks. Burada hamınız, gəlin bura. Hamınız deyin ki, bak Azərbaycanda öyrənmişəm bunların hamısına. Gəlin kardeşler, Şırlankalılar. Baxın, siz mən başa düşmürsünüz, mən də sizi başa düşmürəm. İş həmişə var. Bizim program, TV program, iş həmişə var. Program neyim? İş həmişə var. İş. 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 Agar sı şi. Pəlkəydi bu deyən. İş. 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 Bax sən Stalin bu. İş. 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 Gəl, gəl, bu bizimkilər kimi danışır. Hamı birdən. İş. İş. Ya, iş yox. Sən təltəysən danışma. İş hər bir dəqiqə. Sən danışma. İş həmişə var. İş həmişə var. İş həmişə var. Sən danışdın ki. Bir dənə deyir, iş həmişə var. İş həmişə var. Allah sən. Sən ad yəsidir, oxşayamsan ad yəsinə. Sağ olun. Beləliklə Şırlankadan ayrılıq. Proqramımız burada bitti. Sağ olun.